Bəli, insanlıq, bəşəriyyət və xalqımız ağır bir sınaqla üz-üzədir. Dünyada tuğyan edən bu virusun qarşısında bəşəriyyətin acizliyi üzə çıxdı. Nə vaxt bəla gəlir, ümumi bəlalar. Baxın, dünyanı bürüyür. O da budur. Nə maraqlı hədisdir bu hədis, vallahi. Buyurur, elə ki, bəşərlə Allah arasında olan əlaqə itdi. Belə ki, dua azaldı, bəla üstar bəşəriyyət. Hədisə baxın. Qalə Rasulullah, Allah Rəsulu belə buyurdu. İzə qəllətid dua, nəzələl bəla. Dua azaldı, bəla çoxalar. Dua azaldı, bəla gələr. Yerdən mənəvi səmaya dua ucalmazsa, mənəvi səmaldan yerə bəla yağış kimi nazır. Allah insana hədd müəyyən edir. İnsanın həqiqi kimliyini insana tanıttırır. İnsan yaradanına bəndə olduğu zaman öz həqiqi kimliyinə qovuşur. Bu cızıqları açdıqda Allah insanlara bəlalar nazil edir. Allah insana öz kimliyini xatırlatmaq üçün. İnsana təyin olunan xəttdə insanın riayət etməsi üçün, insanın özünə qayıtması üçün insana sınaqlar göndərir. Bu sınaqlar insanı özünə qaytarır. Bu bəlalar insanı özünə qaytarır. İnsan həqiqi kimliyini yenidən dərk eləyir. Ona görə də istənilən bir bəlaya mənfi baxışla baxmamalıyıq. Bəlanı bir fürsət olaraq dəyərləndirməliyik. Bəla bizim üçün dəyişmək fürsətidir. Bəla bizim üçün özünə qayıdış fürsətidir. Və bəlanın mənfi xüsusiyyətləri müsbətə çevrilə bilər. Ümumiyyətlə istənilən hadisənin qarşısında tutacağımız mövqe önəmlidir. Biz hadisələrin əsiri olmamalıyıq. Hadisələr bizə nəyisə diktə etməməlidir. Biz hadisələri xeyrə çevirməyi bacarmalıyıq. Əleyhissalam maraqlı cümlələri var bu haqda. Buyurur, Ma zalətin ni'am Vəla nəzarətə iş illə bizunubin içdərəhu. Bəli, deyir, əlvüzdə olan neymətlər əlvüzdən çıxmazdı. Bu rahat yaşayış əlvüzdən çıxmazdı. Bu rahatlıq əlvüzdən çıxmazdı. Çıxdı, niyə çıxır bəzi vaxtlar? Buyurur, illə bizunubin içdərəhu. Etdiyimiz zülümlər, pisliklər, günahlar. Əlvüzdən hər şey alır. Və bugün indiyə qədər öz inkişafı ilə, elmi texniki tərəqqisi ilə öyünən bəşəriyyət bir virusun əlində aciz qalıbsa, bu heç şübhəsiz ki, ilahi bir mesajdır bəndələrə, insanlığa. Ki insan nə qədər də inkişaf etsə, hansı nailiyyətlərə də imza atsa, yaradanını unutmamalıdır. İnsan öz kimliyini unutmamalıdır. İnsan insan olduğunu unutmamalıdır. İnsan elmin inkişafını başqa insanların haqqını tapdalamağa, zəif insanlara təcavüz etməyə sərf etməməlidir. İnsan Allaha bəndə olduğunu unutmamalıdır. Allah bizə bəlalar vasitəsilə özünü xatırladır. Allah bizi bəlalar vasitəsilə öz kimliyimizə qaytarır. İnsan əgər normal halda nəsihətlər vasitəsilə, həyat ibrətləri vasitəsilə özünü tanımırsa, özünü unudursa, əlac yalnız sıxıntılara və çətinliklərə qalır. Ona görə də sıxıntılar və çətinliklər də Allahın bizə məhəbbətinin ifadəsidir. Allah bəndəsindən intiqam almır, Allah bəndəsini sevir və onu sınaqlar və bəlalar vasitəsilə özünə qaytarır, ona nəvaziş edir. Nemətlər yalnız bizə bəxş olunan hansısa bir sərvətlər deyil, mal dövlət deyil, övlad deyil. Nemət həm də bəlalar ola bilər. Əgər bəlalar bizim baxışımızı düzəldərsə. İnnəllaha leysə bizə laminil əbid. Allah əbdinə, bəndələrinə zülüm eləmək istəmir. Bəşər özünə eləyir bu zülmü. Allah istəmir ki, bunu eləsin. Görün Allah nə qəşəng danışır Əleyhissalam. Deyir, heç olmasa siz günah elədiniz, günah eləyəndən sonra gedib səcdəyə tövbə eləsəydiniz, dua eləsəydiniz, Allah bəlaları ümumiləşdirməzdi ki.
Dikkat edirsiniz. Demir, hiç günah eləməyin. Deyir ki, günahdan sonra tövbə və dua eləyin. Heç bunu da eləmək istəmir insan. Bunu da eləmək istəmir insan. Vəlov ənnəhum istəqbəlu zalik biddua ival inabə. Əgər dua eləsəydiniz və tövbə eləsəydiniz, vələm tənzil, bu bəlalar gəlməzdi. Əgər bəlalar bizə kimliyimizi xatırladarsa, ona görə də mövcud situasiyada, mövcud vəziyyətdə biz bədbinliyə qapılmamalıyıq. Bədbinlik üçün heç bir əsas yoxdur. Hər hansı bir çətinliyi, sıxıntını fürsətə çevirməliyik, inkişafımız üçün vasitəyə çevirməliyik və yalnız bu məqsədə xidmət etdikdə bu bəlalardan biz yararlana bilərik. Quranda qeyd olunur və lənə bluvannəkum bi şeyin minəl xavf vəlcu. Biz sizi biraz qorxuyla, biraz aclıqla, müxtəlif vasitələrlə imtihana çəkirik. O vasitələr hamısı ayədə qeyd olunduqdan sonra ayənin sonunda Allah buyurur ki və bəşşiri sabirin və səbr edənlərə müjdə ver. Səbr edənlər, yəni hadisələri doğru düzgün qarşılayanlar, hadisələrdən ibrət alanlara müjdə ver. O insanlar ki, istənilən ekstremal situasiyada özlərini itirmir, öz vəzifələrini bilir və anlayır ki, bu bəlalar mənə hansı mesajları gətirib. Doğrudan da bəzən biz, sözümün əvvəlində qeyd etdiyim kimi, adi şəkildə başa düşmədiyimiz həqiqətləri bəlalar bizə anladır. Biz zamanında onları anlasaydıq, başa düşsəydi, bəlaya ehtiyac qalmazdı. Biz anlamadığımızdan, başa düşmədiyimizdən, tüğyan etdiyimizdən əlac buna qalır ki, biz sıxıntılara düşək və yenidən özümüzü təftiş edək, gəldiyimiz yolu araşdıraq. Bəşəriyyət dərin bir böhrana daxil olub, amma bu böhran ümitsizliyə əsas vermir. Çünki hər bir böhran gəlinən yolu araşdırmaq üçün bir fürsətdir. Səbəblərini araşdırmaq üçün bir fürsətdir. Əgər o pislikləri bizdən çəkinsəydiniz, pislikləri etməsəydiniz, o bəla gəlməzdi. Amma çıxış yolu nədir? Çıxış yolunda deyiblər. Bax, bugünkü son sözlərim budur. Vəlov ənnəhum nəzələt bihim niqəm. Elə küsə bəla gəldi və zalət ənhum niəm. Neymətlər çıxdı əlimizdən. Ən ibtidai neymətlərimiz əlimizdən çıxdı. Nə olacaq? Birimizə yaxınlaşa bilmirik. Birimizə oturmuruq. Bunlar əlimizdən çıxır. Sağlamlıq bir tərəfdən və s. çətinliklər. Belə olduğu təqdirdə fəzəu iləllah. Hamımız əlimiz açın Allahın dərgahına. Azımız yox. 5 nəfər yox. Hamımız. Hamı bugün günahkar, günah eləyən, ibadət edən, ibadət eləməyən, hamısın gələ əlini səmaya qaldırsın. Fəzəu iləllah. Əlini qaldırsın səmaya, bir sidqim min niyyatiyim, amma sadiqanə ya, gözəl niyyətlə. Bu bir. Və ləm yəhinu, süsləşməyün, ruhdan düşməyün, və ləm yusrifu, israf eləməyün. Bunda mənası var bir başqa baxlar. Nə olacaq nəticə? Hədisin gözəlliyi. Lə əsləhəllə kullə fasid. Bütün pislikləri götürəl Allah yer üzündən. Və təruddu aleyhim kullə və təruddu aleyhim kullə salih. Keçən günlərdə olan neymətlər ki, əlvizdən çıxmışdı, Allah geriyə qaytarır onları. Geriyə. Bəli. Həm boynumuza düşənlər eləyirik. Özümüz diqqətliyik. Həkimlər məsləhət verir, misal üçün. Bir özünüzü qoruyun, sağlamlığınızı qoruyun, diqqətli olun. Həm bunlara riayət eləyirik. Eyni zamanda əlimizi səmaya qaldırırıq, hamılıqla Allahdan kömək istəyirik, Allah köməyini nazil eləyir və bizləri xilas eləyir, bəşəriyyəti xilas eləyir. Və mən hesab edirəm ki, digər səbəblərlə yanaşı, mənəvi səbəblər də nəzərdən qaçmamalıdır. İnsanlıq müxtəlif təlimlərin əsarətində özünü unutdu. Bəli, humanizm çağırışları bəşəriyyətin inkişafına xidmət göstərdi, amma eyni zamanda insan özünü daha da böyüdərək, lazım olduğundan həddən artıq çox məğrur olaraq öz insani kimliyindən uzaq düşdü. Bəzən bu sıxıntılar bizi həmin o insani kimliyə qaytarmaq üçün olur.